Selam dostlar, kanalıma hoş geldiniz. Bugün sizlerle Unit 7 Around Town dersinde Lesson 3 in the Street'i okuyup tercüme edeceğim. Dostlar, buradaki sual cümleler ve buradaki sual cümlelerini cevaplarını ben demeyeceğim. Ben yalnız tercüme edeceğim. O birisi videolarda da belli olur. Dostlar, birinci tapşırıqdan başlayaq. Which street do you live in? Sen hansı küçədə yaşayırsan? What are they in your street? Sənin küçəndə nələr var? Is there a department store in the street? Küçədə universitet var? Dostlar, bu şəkillərdən gedir söhbət. Where is the shopping center? Alışveriş mərkəzi haradadır? Is it next to the restaurant? Restoranın yanındadır. Is it big or small? O böyükdür yoxsa kiçik? What do you see next to the sports hall? İdman zalının yanında nə görürsünüz? Which store do you see in the pictures? Şəkillərdə hansı mağazaları görürsünüz? Dostlar, keçirir bu birisi vərəqə. Bakery, çörəkçi, department store, universitet, post office, post, school, məktəb, theater, teatr, museum, müzey, sinema, bookstore, kitabxana, kitab mağazası, bağışlayın dostlar, library, kitabxana, bookstore isə kitab mağazasıdır. Sports hall, idman zalı, restoran, chemist, aptek. Dostlar, indi buradakı sualları oxuyuram. Where are the people? İnsanlar haradadır? What are they doing? Onlar nə edirlər? Dostlar, buradakı insanlardan gəlir söhbət. Buradakı şəkildəki insanlar. Film. Watch. Həm dostlar, saat mənası var. Həm də ki, baxmaq mənası var. Book. Kitab. Letter. Həm məktub mənası var. Həm də help mənası var. Ball. Top. Send, göndərmək, short stories, qısa hekayələr, ticket, bilet, maps, xəritələr, tennis, stamp, marka, jump, tullanmaq, read, oxumaq, postkartı, aktyor, run, qaçmaq. Dostlar, buradakı sözləri hamısını buradakı yerlərə yazacaqsınız. Dostlar, indi bunları sizə tərcümə edəcəm. Sualları da oxuyacam və buradakı mətndə. My name is Natavan and I live in Nizami Street. Mənim adım Natavandır və mən Nizami küçəsində yaşayıram. This is my street. Bu mənim küçəmdir. It's long. O uzundur. There are many stores and houses in my street. Mənim küçəmdə çoxlu mağazalar və evlər var. I am going to the post office. Mən poçta gedirəm. My brother Elshan is the school boy. Mənim qardaşım Elshan məktəbli oğlandır. Today is Sunday. Bugün bazardır. Dostlar, bugün elə həqiqi bazardır. He usually goes to the sports hall to play tennis with his friends. O tez-tez dostları ilə idman zalında
tennis oynamaya gelir. He is meeting his friends in front of the sports hall. O dostları ile idman zalının önünde görüşür. My friends Farida and Sunia are at the bookstore. Benim dostum Farida ve Hüsniye kitap mağazasının karşısındadır. Kitap mağazasındadır, bağışlayın dostlar. They like books. Onlar kitabları hoşlayır. Valeh is a student. Valeh şagirddir. He goes to the cinema. O sinemaya gidir. The cinema is next to the museum. Sinema müzeyin yanındadır. There are many people in the department store and weekends. Həftə sonu çoxlu adamlar universitetdədir. Həftə sonu universitetdə çoxlu adamlar var. It is big and nice. O böyük və gözəldir. There is a chemist and restaurant in my street. Mənim küçəmdə aptek və restoran var. I sometimes go to the restaurant with my parents. Bəzən mən valideynlərimlə restorana gedirik. Dostlar, indi sualları oxuyub tərcümə edəcəyik. Where does Natavan live? Natavan harada yaşayır? Does Natavan go to the chemist? Natavan apteka gedir. Who is going to the sports hall? Kim idman zalına gedir? Where are Farida and Hüsniya now? İndi Farida və Hüsniya haradadır? What do they like? Onlar nə xoşlayır? When does Natavan go to restaurant? Natavan nə vaxt restorana gedir? Who does Natavan go to the restaurant with? Natavan restorana kimlərlə gedir? Dostlar, kanalıma abunə olmağı, videoma like atmağı unutmayın dostlar. Sağ olun dostlar.